Axşamınız xeyir, hörmətli tamaşaçılar. Qəbələ Xəbər informasiya proqramının yenə də hər zaman olduğu kimi 21:00-da növbəti buraxılışını sizə təqdim edirik. Studiyada yenə mənəm Nargilə Əsmənli. Öncə anonsları diqqət edək. Azərbaycan sülh istəyir. Daşaltı əməliyyatından 32 il keçir. Hepatit A virusu Ceyranbatan su anbarından yayılır. Bakı məktəbində şagird üzərində bıçaq gəzdirir. Vardaryanın həbs müddəti uzadıldı. Daya kimi bağçaya çağırılan Afrikalı xanım kimdir? Qəbələ televiziyasının daha bir sorğusu. Qəbələ televiziyası Bakı Beynəlxalq Uşaq Yarışmasında. Hava haqqında məlumat. Azərbaycan hər zamanki kimi sülh istəyir. Buna baxmayaraq, Aşpanın yenə də siyasi riyakarlığı üzə çıxdı. Azərbaycan Respublikasının nümayəndələri öz bəyanatlarını verərək Aşpanın tərkibindən çıxdı və onu siyasi riyakarlıqda ifşa etdi. 2020-ci ilin noyabrında müharibə bitdikdən dərhal sonra biz sülh danışıqlarına başlamaq üçün təşəbbüs irəli sürdük və Ermənistanla sülh müqaviləsinin əsasını təşkil edəcək 5 prinsipi təqdim etdik. Azərbaycan 30 illik işğaldan əziyyət çəkmiş və ədaləti özü bərpa etmiş ölkə olaraq yeni sülh prosesinin müəllifi oldu. Bu cür addımlarımızın nəzərə alınmaması isə Aşpanın siyasi riyakarlığını bir daha təsdiq etmiş olur. Fransa Senatının Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini növbəti dəfə şübhə altına alan 17 yanvar tarixli qətnaməsinin ardınca Avropa Şurası Parlament Assembleyasının nümayəndə heyətimizin səlahiyyətlərinin məhdudlaşdırılması ilə bağlı təşəbbüsü, eyni gündə Avropa İttifaqının xarici əlaqələri və təhlükəsizlik siyasəti üzrə Ali nümayəndəsi Josep Borrellin ölkəmizə qarşı qərəz və böhtan dolu şantaj xarakterli açıqlaması əyani şəkildə göstərir ki, bu proseslərin hamısı eyni mərkəzdən idarə olunur. 32 il ərzində milyona yaxın Azərbaycanlının qaçqın və məcburi köçkün vəziyyətində ağır məhruliyyətlər içərisində yaşamasına göz yuman Avropalı deputatların antiterror tədbiri zamanı güya mülki ermənilərə qarşı zor təbdiq edilməsi ilə bağlı uydurmaları təkcə həqiqəti təhrif etmir. Bu yalan həm də ədavətin qızışdırılması və onun qalıcı olması məqsədini güdür. Bugün 1992-ci il yanvar ayının 25-də, 32 il bundan əvvəl Azərbaycan ordusunun uğursuz bir əməliyyatı Daşaltı əməliyyatından tam 32 il ötür. Bugün Azərbaycan ordusunun həyata keçirdiyi, lakin uğursuzluqla nəticələnən Daşaltı əməliyyatından 32 il keçir. Əməliyyat Şuşanın Daşaltı kəndinin azad olunması məqsədi ilə 1992-ci il yanvarın 25-i axşamdan 26-sı axşama qədər davam edib. Əməliyyatın keçirilməsi üçün Şıxıv taborundan 200 nəfər ayrılıb. Yanvarın 25-dən başlayan əməliyyata sabiq müdafiə naziri Tacəddin Mehdiyev rəhbərliyi edib. Əməliyyatın birinci planı Tağımın Nəbilər kəndindən keçərək Qızılqaya hündürlüyünə qalxaraq oradan Daşaltından Sığınağa aparan yolu keçmək, ikinci plan Daşaltıdan Şuşa kəndə aparan yolu kəsmək olub. Əməliyyat zamanı hava şəraitinin sərtliyi, hərbi əlaqənin pis təşkil edilməsi, əməliyyat sirrinin yayılması və bələdçilərin xəyanəti uğursuzluqla nəticələnib. Daşaltıya daxil olan taqım ermənilərin puskusuna düşüb. Azərbaycan əsgərinin sərrast atəşi nəticəsində hər gün xeyli sayda canlı qüvvə və texniki itkisi ilə üzləşən erməni silahlı qüvvələri çıxış yolunu geri çəkilməkdə görüblər. 2020-ci il noyabrın 9-unda Şanlı Azərbaycan ordusu 1991-ci ildən etibarən erməni silahlı dəstələrinin nəzarəti altında olan Daşaltı kəndini işğaldan azad edib. Bununla da Daşaltı əməliyyatının qisasını alıb. Qeyd edək ki, 2021-ci il noyabrın 7-sində Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyeva Daşaltı kəndində məscidin təməlini qoyublar. Ötən ilin dekabr ayından hepatit A virusu aşkarlanmağa başlayıb. Belə ki, əziz izləyicilər, bunun mənbəyini ekspertlər araşdırıb, Ceyranbatan su anbarında hepatit A virusunun mənbəyini aşkarlayıblar. Bakı ərazisində sarılıq xəstəliyi kimi tanınan hepatit A virusunun yayılması ilə bağlı xəbərlər bütün diqqətləri Ceyranbatanın su anbarına yönəldib. Belə ki, əməkdaşların və ekspertlərin məsələni yerindəcə araşdırmaq üçün Abşeron yarımadasını su ilə təmin edən Ceyranbatan su anbarında
yanında olublar. Qeyd edilib ki, Respublika Gigiyena və Epidemiologiya Mərkəzi Azərsu Açıq Səhmdar Cəmiyyətinin sözü gedən su anbarından səyyar laboratoriya vasitəsilə su nümunələri analiz edilib. Hər iki qurumun analizlərinin nəticəsi müqayisə edilib. Reportajda içməli suyun tənzimləməsi prosesi 15 parametr üzrə kimyəvi analiz və 2 parametr üzrə mikrobioloji analiz barədə məlumat verilib. Yenə də uşaqların psixologiyasına baş vermiş hadisələr təsirsiz ötüşmür. Belə ki, Bakının Pirşağı qəsəbəsinin 188 nömrəli tam orta məktəbində şagirdlər arasında kütləvi dava baş verib. Sabunçu rayonu Pirşağı qəsəbəsində yerləşən 188 saylı orta məktəbdə şagirdlər arasında kütləvi dava olub. Dava 5 və 15-16 nəfərlik iki qrup arasında meydana gəlib. Verilən məlumata əsasən davanı təşkil edən 9-cu sinif şagirdi Məhərrəm adlı şəxs dəfələrlə 18-ci sinifdə oxuyan oğluna sataşıb. Dava 2 gün əvvəl olub, bir neçə dəfə sataşıb oğluma. Sonuncu dəfə digər şagirdləri də yığaraq üstünə gəlib. Həmin uşaq bıçaq gəzdirir, məktəbin problemli şagirdlərindən biridir. Valideyn onu da qeyd edib ki, həmin şagird bıçaq gəzdirdiyinə görə məktəb rəhbərliyi və müvafiq qurumlar tərəfindən hələ tədbir görülmədiyi üçün uşağı dərsə göndərməyə qorxur. Qondarma Dağlıq Qarabağ Respublikasının baş naziri, keçmiş dövlət naziri Vardaryanın həbs qəti imkan tədbiri uzadılıb. Rusiyalı milyarder kimi tanınmış Rusiya Federasiyası vətəndaşlığından çıxıb Ermənistan vətəndaşlığını qəbul edərək Qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri olmuş. Ruben Vardaryan barəsində seçilmiş qəti imkan tədbirinin müddəti uzadılıb. Bu haqda Səbail rayon məhkəməsi Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə qərar qəbul edilib. Qərara əsasən Vardaryan həbsdə saxlama müddəti 4 ay uzadılıb. Dövlət Təhlükəsizliyi Xidmətinin istintaq tədrisxanasında saxlanan Ruben Vardaryana cinayət məcəlləsinin 214.1, 279.1, 279.3 tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və fəaliyyətində iştirak etmə və 318.1 Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələri ilə ittiham irəli sürülüb. Hörmətli tamaşaçılar, maraqlı bir hadisə ilə rastlaşmışıq. Belə ki, Afrikadan Azərbaycana dayə kimi işləmək üçün gələn xanımın problemi baş verib. Belə ki, o Azərbaycana gəldikdən sonra Azərbaycanlı ailə onunla işləmək istəmədiyini bildirib və xanım 10 gündən artıqdır ki, Azərbaycanlıdır. Bununla bağlı isə qadın, uşaq və sığınacaq evinə yerləşdirilib Afrikalı xadım. Mehriban Zeynalovanın qeyd etdiyinə görə xanım burada işlə təmin olunacaq və xanım hətta qeyd edib ki, o burada pul qazanaraq Afrikaya öz ailəsinə pul göndərmək istəyir. Hörmətli izləyicilər, qarlı hava şəraiti ilə əlaqədar Qəbələ televiziyası Qəbələ şəhər sakinlərinin problemləri ilə maraqlanıb, bununla bağlı növbəti sujetimizi sizə təqdim edirik. Eyvaz müəllim, necədir? Qarlı hava şəraiti sizin üçün əlverişlidir mi? Əlverişli deyəndə qarsız nətər qış olur, qışda qar olan şeydir. İstilik sistemi, qaz təsisatı? Normal hamısı. Evlatlarınız üçün necədir məktəbdə? Yaxşıdır mı hər şey? Hər şey yaxşıdır. Qardan hamısı sevinir, uşaqlar görsün, nə qədər sevinirlər. Adın nədir? Firuzə. Firuzə necəsən? Yaxşıyam. Neçən sinif oxuyursan Firuzə? İkinci. İkinci sinifdə oxuyursan, dərsləri və yaxşı oxuyursan? Firuzə, gediş-gəlişdə hər hansı bir problemin yoxdur ki? Yox. Qarı sevirsən? İstilik yaxşıdır məktəbdə? Hə. Siz necəsiniz uşaqlar? Yaxşı. Sizə bir sözüm var. Hə. O, bizim sinifdə demək olar ki, ən pis oxuyanda, amma yenə biraz yaxşı oxuyur. Özüm, mən demək olar ki, yaxşıların içindəyəm. Özüm yaxşıların içindəyəm. Yaxşıların içindəsən. Necədir, qarın yazması, yağmasına sevinirsən? Və həmişə deyirəm ki, qar yağsın. Sevinirsiniz qarın yağmasına? Bəli. Nə edirsiniz qarda? Qar topu eləməyə çıxırıq. Qar topu eləmək qarda. Adamı qar adam sevirir çox. Qarda adam uzatmaya ən çox. Mən ən çox hazırlamısınız şaxta baba? Mən hazırlamışam. Mən evdə hazırlamışam.
Əziz və hörmətli izləyicilər, Qəbilə Televiziyasının daha bir addımı və çəkilişləri ilə sizin qarşısında olacağını biz qeyd etmişdik. Belə ki, Qəbilə Televiziyası Bakıda keçiriləcək Golden All Star Awards beynəlxalq uşaq yarışmasının çəkilişində iştirak edib və həmin çəkilişləri sizə təqdim edirik. Yanvarın 21-i Bakı şəhərində mütəbər məkanların birində Golden Kids Fashion All Star uşaq moda yarışması keçirilmişdir. Artıq ölkəmizdə uşaq model yarışmasının uğurla təşkil edən Golden Kids Fashion kollektivi bu ildə yeni bir layihə ilə qarşınızdadır. Golden All Star Awards il ərzində uğur əldə etmiş insanların ən əsası başda balaca dostlarımız olan uşaqların qazandığı uğurları dəyərləndirmək və motivasiya vermək üçün bu möhtəşəm layihəni həyata keçirir. Layihədə təşkilatçılar, fəxri qonaqlar və uşaqlar iştirak edirdi. İndi isə hörmətli izləyicilər, hava haqqında məlumata diqqət edək. Yanvarın 26-sına gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və bəzi şəhər ətrafı ərazilərdə qısa müddətli yağıntı olacağı ehtimalı var. Cənub küləyi əsəcək. Azərbaycan rayonlarında əsasən yağmursuz olacaq, arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 0-5 dərəcə şaxta, gündüz 3-7 dərəcə isti, dağlarda gecə 9-14, gündüz 1-6 dərəcə şaxta olacaq. Gecə və səhər bəzi dağlıq və dağətəyə ərazilərdə yolların buz bağlama ehtimalı var. Bugünə çatdıracaqlarımız bunlar idi. Hörmətli izləyicilər, hər birinizə uğurlar arz edirik və sabah eyni vaxtda, eyni saatda sizlərin qarşısında olacaq. Bizi izləməyi unutmayın. Hələlik.